İstəsə bilin, Əli əleyhissalamı vurdular məsciddə. Vurandan sonra ağanı gətirirdilər. Belə nəql edirlər ki, Əli əleyhissalamı yoldakı gətirirdilər, dilindən zikir düşmürdü, hey zikir eləyirdi. O anlarda da zikir eləyirdi. Hey subhanallah, elhamdülillah deyirdi. İmam Həsən deyir, gətirdim, evə gətirdi atamızı. Axır gündü, axır saatlardı, ömrünün axır gündən yaşayır. Başını qoymuşam dizlərimin üstünə. Gördüm, atamın huşu getdi belə. Gedəndən sonra o anda deyir, mən ağladım. Ağlayanda gözümün yaşı töküldü atamın üzünə. Töküləndə deyir, ayıldı. Ayılanı baxdı, dedi, balam, ağlama. Sənin bu göz yaşların göydəki mələkləri ağladır belə. Onları da müşahidə edir də bütün aləmi. O mənə da huşu getmiyib ki, mələkut aləmi seyr edir. Ondan sonra dedi, balaca, sən bir iki söz deyim, dedim, buyur atacan. Dedi, narahat olma, baban mənə baxır, nənən Xədicə mənə baxır, anon Zəhra mənim intizarımdadır, mələklər indi mənim intizarımdadır, məni gözləyirlər, təhvil almaq istəyirlər. Mələklər mənə təhvil alır. Sən narahat olma. Ondan sonra cümlələri də budur, baxın necə Allahla danışır. İlahi, Əl-Əsanın son cümlələrindən de bu. İlahi, əsəlükə murafiqətəl ənbiya. Allahım, məni peyğəmbərlərinlə bir yerdə qərar ver. Son anlarda deyəcək cümlələr də Əl-Əsan. Görün necə danışır. İlahi və Rəb. Mən bilməm, bizə nəsib olar bu adam can üstündə olanda. Əlin qaldırıb səmimi danışsa, mən elə başa düşürəm, can üstündə deyilən o səmimi sözlər qəbuldur. O andaki adam deyək, ya Rəbbəl aləmin, məni qovuşdur, məsələn, xüsus o, bəndə imamlar o, peyğəmbərlər. İlahi və Rəb, əsəlükə murafiqətəl ənbiya vəl əvsiya, vəsilər olub tarixdə, ənbiyalar, peyğəmbərlər olub, Allahım, məni onlarla birgə qərar verir. Son anlarda Allah Allah deyir yenə.